olacaq. Və bir daha əmin olursan ki, gözəl musiqi qədər insanın əhval ruhiyyəsinə təsir eləyə biləcək, onu dəyişə biləcək, bəlkə də ikinci bir qüvvə yoxdur. Və madam ki, biz bu səhər əhvalımızın yüksək olmasını istəyirdik, gözəl olmasını istəyirdik, demək həqiqətən də bu işdə bizim studiyamıza təşrif buyuran musiqili qonaqların məsuliyyəti və yükü çox böyükdür. Və madam ki, bugün bizim studiyamızda retro instrumental qrupu qonaqdır və madam ki, bugün onlar Zaur Baratovun rəhbərliyi ilə buradadırlar. Bir daha salamlayıram onları, xoş gəlmişsiniz. Siz deyirəm və demək biz onlardan daha bir gözəl musiqi istəyəcəyik, daha bir gözəl musiqi payı umacağıq. Odur ki söz sizindir, buyurun ifanızı təqdim edin. Təşəkkürlər və alqışlarımız retro instrumental qrupuna təşəkkür edirik. Çox sağ olun. Verəliyən dəqiqələrimizdə hələ onların ifasını yenə işləyəcəyik.